Molla Nəsrəddin jurnalı, Azərbaycan dilində satirik yumoristik jurnal. Molla Nəsrəddinin birinci sayı 1906-cı il aprel ayının 7-sində Tiflisdə işıq üzü görüb. 1906-18-ci illərdə Tiflisdə, 1921-ci ildə Təbrizdə, 1922-31-ci illərdə Bakıda nəşr edilib. 25 il ərzində 748 nömrəsi çıxıb. Cəlil Məmmədquluzadə və Ömər Faiq Neymanzadə 1906-cı il fevral ayının 21-də Tiflis qubernatoruna ərizə ilə müraciət edərək Molla Nəsrəddin adlı satirik, yumoristik jurnal çıxarmasına icazə istəmişdi. Martın 4-də jurnalı çıxarmaq üçün Mirzə Cəlilə şəhadətnamə verilmişdir. Cəlil Məmmədquluzadə və Ömər Faiq Neymanzadə jurnalın ilk sayını çapa hazırladılar. Jurnalın ilk nömrəsi 1906-cı il aprelin 7-sində çıxdı. Həcmi kiçik formatda olan Molla Nəsrəddinin çapı həftədə bir dəfə nəzərdə tutulmuşdur. Molla Nəsrəddinçilər məqalələrini sadə danışıq tərzində, xalqın anlayacağı, başa düşəcəyi dildə yazdılar. Jurnalın birinci nömrəsi 1000 nüsxə tirajla çap olunub, yayılandan sonra az müddətdə populyarlaşdı. Molla Nəsrəddin Azərbaycan ictimai-siyasi həyatında kəskin ideoloji mübarizələr getdiyi dövrdə öz mövqeyi və hadisələrə fərqli yanaşma tərzi ilə seçilir, müxtəlif rubrikalar altında gülməli xəbərlər verirdi. 1908-9-cu illərdə bir neçə dəfə Molla Nəsrəddin jurnalını bağlamağa təşəbbüslər edildi. Jurnalın redaktoru və əməkdaşları haqqında irticaçı qüvvələr, danuslar yazır, burja mətbuatında məqalələrlə çıxış edirdilər. 1912-ci ilin martında Cəlil Məmmədquluzadə jurnalın nəşrini uzun müddətə dayandırdı və Molla Nəsrəddinin bərpası 1913-cü il yanvarın 13-dən sonra mümkün oldu. Cəlil Məmmədquluzadə Molla Nəsrəddində əsas sima, məsləhətçi və böyük yoldaş idi. Ədib özü bu barədə yazır. Molla Nəsrəddin tək bir nəfər müəllifin əsəri deyil. Molla Nəsrəddin bir neçə mənim əziz yoldaşımın qələmlərinin əsərlərinin məcmuəsidir ki, mən də onların ancaq axsaqqal yoldaşıyam. 1906-1911-ci illərdə Molla Nəsrəddin jurnalında dərc etdirdiyi satirik şeirlərin müəllifi, satirik şeir cəhbəsinin bayraqdarı Mirzə Ələkbər Sabir, Məşədi Sicimqulu imzası ilə yazan Əli Nəzmi, Əli Qulu Qəmküsar Molla Nəsrəddin məktəbinin əsas simaları idi. Molla Nəsrəddin görkəmli yazıcı və dramaturq Əbdürrəhim bəy Haqverdiyevin də nəzərini cəlb etmişdi. O, 1907-ci ildə Xortdan imzası ilə Cəhənnəm məktublar başlıq altında məşhur məqalələrini yazmışdı. Məmməd Səid Ordubadi Molla Nəsrəddin jurnalında Ədəm Xəyal təxəllüsü ilə çıxışlar etmişdi. Jurnalın karikaturaları satirik yazılar qədər qüvvətli təsir bağışlayır və əsas ideyanın həyata keçirməsinə xidmət edirdi. Molla Nəsrəddinin ilk sayının bütün karikaturalarını rəssam Oskar İvanoviç Şmerling çəkmişdi. Yusif Rotter, Əzim Əzimzadə, Xəlil Musayev, Seyid Əli Behzad jurnalın əsas karikaturaçı rəssamları olmuşdu. 1920-ci ildə Cəlil Məmmədquluzadə öz ailəsi ilə köçüb Cənubi Azərbaycana getdi və o, 21-ci ilin fevralında Molla Nəsrəddinin nəşrini Təbrizdə yenidən bərpa etdi. Sovet hökumətinin təşəbbüsü ilə 1922-ci ilin iyununda Molla Nəsrəddinin nəşri Bakıya köçürülmüş və jurnal 1931-ci ilə qədər burada çıxmışdır. Cəlil Məmmədquluzadə ilə danışıqlar aparanlar onu Təbrizdən Bakıya köçüb jurnalın sərbəst şəkildə çapının həyata keçirilməsinə kömək göstəriləcəyinə inandırdılar. Bakıya gəldikdən sonra isə Mirzə Cəlil vəziyyətin tamamilə dəyişdiyini, verilən vədlərin doğru olmadığını gördü. Qulam Məmmədli öz xatirə müsahibəsində qeyd edirdi.
1922-ci ildən sonra Molla Nəsrəddin tamamilə simasını itirdi. Mirzə Cəlil ağır mənəvi, sözün əsl mənasında maddi çətinliklər içərisində qaldı. Nəhayət, 1930-cu ildə xəstələndi. 31-ci ilin sonunda ağır vəziyyətə düşdü. 32-ci ilin yanvarın 4-də o dünyanı tərk elədi. Molla Nəsrəddinin isə sonuncu nömrəsi 1931-ci ildə buraxılmışdır.